Əsa tapmışam özümə. Qırıb kimsə qoyub. Yavaş-yavaş qalxıram. Şəhərdən bilmirəm toy səsidir nədir. Gəlir. Meşədə çoxlu yabanı fındıq var. Əgər qarışqa, başqa ziyan vericilər fındıq məhsulunu zay eləməsələr, gəlib cəmaat xeyli fındıq yığa bilər. Aşağılarda zoğal var. Özü aşağı dayananda sol yamaç tərəfdə sumaqlıq var yaxşı. İndi qalxa bildiyim qədər qalxasıyam inşallah. Çoxdan da evdə oturmuşdum, dedim biraz hava dəysin, ürəyə biraz nagruska verim. Sağlam olmaq lazımdır. Bu qədər. Sağ olun.